Rusiya sülh məramlılarının olduğu 10-cu İl-76 təyyarəsi Ulyanovskdan Dağlıq Qarabağa yola düşüb. Bu barədə İTAR-TASS Rusiyanın Müdafiə Nazirliyinə istinadən məlumat verib. Bildirilib ki, təyyarədə sülh məramlı hissələrin şəxsi heyəti, hərbi zirehli personalı var. Qeyd edilib ki, Rusiyanın Müdafiə Nazirliyi Dağlıq Qarabağ münaqişəsi zonasında 1960 hərbi qulluqçu, 90 zirehli hərbi vasitə, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sülh məramlı kontingent yerləşdirəcək.